Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmişsiniz. Bu videomda lentdən səməni hazırlayacağım. Çox izləyicimiz soruşurdu, bacardığım qədər hazırlamağa çalışdım. Səmənimiz sadəcə yaşıl və qırmızı lentlərdən ibarətdir və alt korpusunu kardondan hazırlamışam. Hazır boru kardonum olduğu üçün bunun üzərində işləyəcəm, amma istəsəz özünüz hazırlaya bilərsiniz. İlk öncə özünüz istəyən uzunluqda kəsin. Yəni belə deyim, dəqiq uzunluq vacib deyil. Zövqünüzü oxşayan istənilən uzunluqda səmənini hazırlaya bilərsiniz. Mən çox vaxt kardonu ilk öncə, yəni dairəvi ölçüb kəsirəm. Bu dəfə isə dəqiq ölçmədim. Kardonu yapışdırıb kəsmək olar. Onu da göstərmək istədim. Yəni belə də olduqda rahat olur. Və daha sonra lentləri yapışdırmağa başlayacaq. İlk öncə lenti hazırlamağı göstərəcəm. 5 cm kəsirik və hər dəfə kəsməmək üçün bir neçə dəfə qatdalayacağım ki, 6-7 ədədi birdən kəsim. Hətta çox da qatdalaya bilərsiniz üst-üstə. Yəni vaxta və əməyə qənaət kimi. Bu formada qatdalayıb daha sonra bir yerdə kəsəcəm. İndi isə lentləri bükməyi göstərəcəm. Ləçək deyək, hər ləçəyi ayrıca hazırlayacaq. Bu formada 5 cm-in tam ortasından büküb və bir də yenidən bu formada bükürük. Bir neçə dəfə təkrar göstərəcəm, daha aydın olması üçün. Mən indi belə əridirəm, yəni atlas lenti sizə daha yaxın göstərmək üçün. Amma şamla əritmək daha rahatdır. Yəni hər dəfə yandırmaqdansa şamı yanınızda qoyub, sadəcə onunla əridib yapışdırmaq daha rahat olur. Videoda yaxından göstərmək üçün bu üsulu seçdim. Yenidən təkrar göstərirəm. Ləçəyi elə bükün ki, bükdüyünüz hissə, baxın, tam 2,5 cm, yəni tam lentin ortasına düşsün. Və eyni vaxtda digər küncü də qatdalayanda yenə orta hissədən qatdalayırıq. Bu formada əridirik və yapışdırın, yəni əlinizlə yapışdırmayın, çünki yanır. Əritdiyi də özü yapışır, yəni kleyə ehtiyac olmur. Kleydən çox istifadə eləməyin, istəsəz tapança kleylə, yəni silikon kleylə də eləyə bilərsiniz. Amma lentlər bərkidiyi üçün sonra çətin büküləcək. Çünki biz bu lentlərin bəzilərini bu formada saxlayacaq, bəzilərini isə bükəcək. Yenə tam ortadan bükdük, baxın. Yəni bükdüyün künç hissə ortaya düşür, ikinci dəfə qatlayırıq, yenə həmin hissənin orta hissəsindən bükürük. Bu qaydada təxmini olaraq deyirəm, 100 ədəd ləçək lazım olacaq. Mənim səmənimin dövrəsinə uyğun dedim sizə. Yəni, ola bilər böyük götürsəz, daha çox ləçək lazım olacaq. Ləçəkləri bir neçəsini bükəcək, haradasa 30-35 ədədin. Və bükdüyü də tərs üzünə deyil, düz üzünü əlimizdə tutub bu formada bükürük. Çünki səmənin üzərinə gül formasında yerləşdirəcək. İki formada yapışdıra bilərsiniz. Əridib də yapışdırmaq olar, silikon kleylə də yapışdırmaq olar. Hər iki formanı göstərəcəm. Yenə deyirəm, düz üzünə, atlasın parlaq üzünü saxlayırıq əlimizdə. Ləçəyi bu formada bükürük, çünki görünən hissə atlasın parlaq hissəsidir. Kardonun alt hissəsinə yenə lenti yapışdıracağım. Bu sadəcə səliqəli görüntü üçündür. İstənilən rəngdə, istənilən formada lentdən, hətta kağızdan da istifadə edib səliqəli görünüş əldə edə bilərsiniz. Bunun fərqi yoxdur. Mən sadəcə videoda dediyim kimi yalnız lentlərdən hazırlanıb, ona görə başqa material istifadə eləməməyə çalışdım. Yəni adi kağız da yapışdıra bilərsiniz alt hissəyə. İlk öncə üst hissədən başlayırıq. Unutmadan onu da göstərim sizə. Ləçəyin alt hissəsini belə künc formada kəsirik. O da niyə? Ləçək alt hissə kəsilmədikdə düz oturmur kardonun üzərinə. Hər iki formanı göstərəcəm sizə. Vacib deyil, amma bu forma daha gözəl görünür. Yəni gülü üçün. Adi broş da bu formada hazırlaya bilərsiniz. Məktəbli bantlarda çox qəşəng görünür. Baxın, ləçəyin alt hissəsi çəpinə kəsildikdə belə düz oturur. Amma kəsilməyən ləçək maili qalır. Gələk yapışdıranda
tiz tərəfinə diqqət eləyəsiniz, belə deyim sizə. Kənar dövrəni bir dəfə düzürük. Mənim gülüm, yəni səməninin gülü belə deyə orta hissə 3 qat oldu, yəni 3 dəfə dövr elədi. Əgər səməniniz böyükdürsə, bu daha çox ola bilər. Səmənimizin üst hissəsi hazırdır. Daha sonra yan ləçəkləri yapışdıracağım. Onları yapışdırmaq həm sadədir, yəni rahatdır, həm də ləçəklər özü rahatdır. Yəni digərləri kimi tək-tək kəsmirik. Və yapışdırdıqda ləçəkləri tam üst-üstə deyil, yaxud da tam bir-birinin yanında deyil, biri digərinin üzərində 3 mm olmaqla yapışdırırıq. Yəni yaxından göstərməyə çalışıram. Birini yapışdırıb, digərini onun üzərinə 3 mm belə deyək. Üst-üstə yapışsalar bəs eləyir. Tam da yanaşı yapışdırmayın, biri digərini tutur, yəni daha yaxşı, daha möhkəm yapışır. Həm də aralanmır. Yəni, davamlı zəncir vari görünür, belə deyək. Bir də var yanaşı yapışdırsa, bir-birindən aralanıb tamam kənarlara axacaq, lentlər yəni əyiləcək. Bu qaydada mənim səmənimin eninə uyğun olaraq bir dövrəmə 10 ədəd ləçək getdi. Ola bilər, böyük götürə bilərsiniz 15-20 cm, yəni səməniniz daha böyük ola bilər. Və ləçəkləri yapışdıranda aşağıya doğru onu demək istəyirəm. Biri digərinin orta hissəsinə düşsün. Yuxarıdakı digər ikisinin orta hissəsinə yapışdırın. Yəni alt-alta eyni cərgə ilə yapışdırmayın. Və bu formada orta hissəyə qədər yapışdırıb, əlimi saxlayıram, qırmızı lentə başlayacağım. Çünki qırmızı lent, yəni kəmər hissəni görünüşü üçün. Və mən bir cərgə yapışdıracağım, çünki səmənim kiçikdir. Amma daha böyük səməni götürmüsünüzsə, orta hissədə qırmızı kantı 2 cərgə yapışdırın. Qırmızı ləçəklər də eyni qaydada hazırlanır. Sadəcə təkrardan göstərirəm ki, yəni kiməsə aydın olmasa, yenidən göstərirəm, eyni qayda ilə hazırlanır. Həm yan ləçəklə, həm də səmənin ön hissəsində gül hazırlayacağım. Güldə səmənin orta hissəsində hazırladığımız kiçik ləçəklərin qaydası ilə hazırlanacaq. Yəni alt hissəni kəsdim bu formada. Onu da demək istəyirəm ki, bu ləçəklərindən müxtəlif əşyalar hazırlamaq olar. Məktəbli broşları, yaxa sancaqları, yəni yaxa broşu da hazırlanır. Mən bunun ağ ləçəklərini hazırlayıb, qurquşu hazırlamışam. Sadəcə videonu çəkməmişdim, yerləşdirə bilmədim. Çox gözəl kiçik qurquşlar ləçəyə alınır. Yəni bu qaydada istifadə edib çox əşya hazırlaya bilərsiniz, çox dekor hazırlaya bilərsiniz. Alt hissəyə son olaraq yaşıl kant yapışdıracağım. Səmənim kiçik olduğuna görə mən lenti ortadan qatdalayıb yapışdırdım. Başqa incə lentim var idi, sadəcə rəng çaları uyğun gəlmirdi. Biraz tünd yaşıldı, 1 cm lent. Amma səməniniz böyük olsa, birbaşa lentin özünü yapışdıra bilərsiniz alt hissəyə. Son olaraq səmənimizin orta hissəsində bantikimizi yapışdırıb tamamlayacağım.
Və gülü adi kardonun üzərində yığdım. Yəni kağızın, kardonun, istənilən parçanın üzərinə ləçəkləri yığa bilərsiniz. Hətta heç istifadə eləmədən də yığa bilərsiniz. Mən sizə bu formanı göstərdim ki, fikir olsun. Mən çox vaxt gülləri hazırlayanda heç bir atdıqdan istifadə eləmirəm. Əgər bantik broş hazırlayıramsa, keçə üzərinə yapışdırıram. Yaxud da elə ləçəkləri bir-birinin yan tərəfindən kley vuranda özünə yapışır. Nə atlığa ehtiyac qalır, nə kardona, nə keçəyə. Həmişə qeyd edirəm, təkrar olacaq. Hər formanı göstərməyə çalışıram ki, izləyicilər yararlana bilsin videodan. Yəni, sadəcə videonu çəkdim, paylaşdım olmasın. Sizə hər cürün göstərirəm ki, əlinizdə olan istənilən materialdan hazırlaya biləsiniz. Alt hissəni içəriyə doğru qatlayıram ki, daha sərgər olsun. Və budur, səmənimiz hazırdır. Ümid edirəm, sizlərin işinə yarayacaq. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək.